Zəfər günü həm paytaxtda, həm də bölgələrdə səhər saatlarından başlayaraq xüsusi coşqu ilə qeyd edildi. Qarabağın tacı Şuşada və paytaxt Bakıdakı möhtəşəm atəşfəşanlıqsa bütün dünyaya səs saldı. Düşmənə gözdağı, dosta gurur veren zəfər günümüz xüsusi coşquyla baş tutdu. Həm paytaxtda, həm də bölgələrdə qalib ölkənin vətəndaşları küçələrə axışıb tarixi zəfəri qeyd etdi. Gün boyu izdihamla qeyd olunan Zəfər Bayramına axşam saatlarında paytaxt Bakı və mədəniyyət paytaxtımız Şuşada təşkil edilən atəş və şanlıq rəng qatdı. Muzey mərkəzinin binası üzərində vətən müharibəsi qəhrəmanları, dəmir yumruq və xarı bülbül rəmzlərini əks etdirən video kompozisiya nümayiş olundu. İlli həsrətdən sonra qazandığımız şanlı qələbənin il dönümü yaddaşlarda silinməz izlər qoydu. Şurada atəş şanlığının olmağı çox böyük qürur hissi ilə izlədik. Bunu həmçinin bizim düşmənlər də izlədi. Yəqin ki, onlara böyük bir gözdağı oldu. Qeyd elədi, əməli başı necə lazımdır, qəlbim öyrəyir. Şəhərə də getdim, hava da yaxşı idi, kondisiyon, atəş, elə bir gün də olacaq. Geri gəlsin, hələ baharasın. Həm Şuşada, həm buradakı atəş başanlığı çox möhtəşəm idi. Bilmirəm, necə istər keçirib ermənilər ya onlar. Onları bilmək istəyərdim ki, yəni nələr yaşayıblar, məsələn, Xan kəndindən görəndə. Neçə ildən sonra biz Şuşada bayramı keçiririk. Hər şey gözəl idi, hər şey ürək açan, qürur verici. Şəhərdə gəzəndə, hərbiçilərimizi görəndə çox kövrəlirdim. Xalq izdihamı yaratmışdı dünən və bu çox qürur verici bir şeydir. Burada dünən qazilər var idi. Onlarla necə deyim, şəkil çəkdirmək üçün, danışmaq üçün yaranan növbə, hamısı yəni qürur verici bir şeydir. Şuşada olan atəş və şanlıq, ermənilərin o görməkləri onu insana həqiqətən qürur hissi keçirdi. İnsanların belə yığışmağı, maşınlarına bayraq asmaqları, gəzməkləri, o çox yəni superdi, başqa cür hissdi. O hissləri dillə demək olmaz. Onu necə yaşadıq, onu bir Allah bilir. Bu gözəlliyi bizə qismət eləyən əsgərlərimizə qurban olum. Qazilərə qurban olum. Onların Allah canını sağ eləsin, şəhidləri Allah rəhmət eləsin. Nə gözəl ki, biz Azərbaycanlıyıq. Bəli, bütün bunlar 30 illik həsrətin bitməsinin sevincidir. İndi bütün dünya bizi qalib, güclü, yenilməz xalq kimi tanıyır. Bu qüruru bizə yaşadan şəhidlərimizin ruhu qarşısında baş əyirik. Zəfərin mübarək, Azərbaycan. İsmail Əmirli, Şəhriyar Əhmədli, ATV Xəbər.